Eşittin mi yani? Küçük. Mən bir dəfə də olsun and ol Allahın birliyinə. Sən anabın qəbri and verirəm Allaha. Mən onun adını seçmişəm sənin yanında. Kişi Yo, kimi. And verirəm Allaha. Məndən yo, mən əskim tüstülüdür. Yaman bizim aramızı vurur. Cicdi Allah sən kimsən hə petox. Sən onunla aram var idi ki, sən babuşun evinə gedəndə şeyə görə babuş bir gün anlatmamışdı. Babuş özü burada, özü burada, üzünə deyirəm. Babuş sənə elə yüz göstərdi ki, mən o evə getməzdim. Sən babuşla nə aram var idi ki, bir dənə götün çıxardıb sənə göstərmədi. Hamı da yazdı ki, sənə şey vermir, vinima ne vermir, dur çıx get. Səhv deyirəm deyirəm, səhv deyirsən. Nədir babuş, düzün dedi, sən hiç onun özünü danışmaq istəmirsən, evə gəlib getmək istəmirsən, pirçon mən. Buyur. Beyin bu xarab adamam, yemeyin. Qoşulubsa koncası dir Ləman məndən onun arası mı? Ləman gələndən sonra məndən arası dəydi. Mənim neyimə lazım ay qardaş? Kimin götündən pox ayrı çıxır Ləmandan bilirik. Daşım nə ağır olub gedib, yemeyin. Nədir, nəyə baxırsan? Dalda başqa cür danışırsan, motorda başqa cür danışırsan, düz deyirsən de nəyə baxırsan deməmsən. Başqa Mən şey xoşum deyim. gəlmir ay ikiyüzlülükdən. Mən bir adamam ha. Mən xoşlamıram arxada bir monitor arxasında bir gəlib burada bir. Demisən deməmsən. Mən vurmuşam arabası cavab ver de Yok, babu. aynen hanım, o özüne gülür, o özünden çıxardır o Yox, sözü. özünə gülür, yox, özün O, demirdim, mən onunla yok, xoşum sen ne gəlmir. bakın, sen bize gelin kumanalım sen. Ki biz öz Yox. gezmeyemizde olmuşuz. Biz öz gezmeyemizde olup öz yemeğimizde, öz içmeyemizde olmuşuz. Sen timanla ne işin? Sen benimle hiç kimin arasını vurmamışsın. Ben mecbur eləmirəm. And ol Allah'ın birliğini. Atamın qəbrindən and olsun. Özü deyirdi onu, onunla danışmaq istəmirəm. Mən nəyə məcbur eləyəcəm onu? Sonra qıraqda elə görsən ki, mən vururam arasın. Özü istəmir, ay qardaş. Zaman timadan Mən başda var verdə də. Bunlar bir yerdə oturdular, durdular, durmadılar. Mənim nə skat siyasiyasım var. O ləmanam ki, mən o ləmanam ki, zəng eləyib babuşa canlı da cəmaatın içində dedim ki, şotu ona verdirmə, özüm ver şotu. 50 qəpik, 50 qəpik birləşib şot verirdilər. Öyle bilmem buna babuşa ərə gidəcəm. Babuşa nağa ərəcəm. Babuşa deyirəm bundan danışma. Mən nə eləmə lazım? Gəl ama sen al gel oyunumuzu oynay. Yap boş ver. Kimle danışır özü ama Allah hakkı olsun. Ben sen hakikaten zəhləm götürür babuş. Kur'an anlasın. Arxada tamam başka cür adamsan. Canlı da tamam başka cür adamsan. Ey sen. Ne var o oldu ha kardeşte? Öz verə parça da belə. Gəl ama. Yaxşı etsin Allah. Belə xasiyyatı yığışdırır babuşu. Özü yazıq yazıq göstersen arxada neler danışırsan eş demirsən. Danış da sözü de. Mən Yok, niye pis olmam, ne sənə görə? Yok ey, mənim de sən adını çevirsin. Ay bana ben sənə görə niye pis olurum, mən Suzan'la danışmak istəmirsən, niye demirsən? Ay kız, indi sən adını mən çekmə daxı o, çekmədim de indi. Ay bana oturup sen konsanlısın deyip Ləmana görə aramız dedi, özüm Ay şimdi o demirsin bile, de onun özünün cevabını verdin. Özüm bir yaktır, bana da demedin, öyle dedi. Dedi da dedi, dedi, zaten dedi ki, şey Ləman gelenle ara değildi. Mən ona görə çox adam xoşlamır, Nə halin üzə deyirəm deyə mənə bəyənmirlər, Quran and olsun. Ay bala közdə olmayın, bir üzümüz olsun. Dəyəm adam, uşaqlar.